Günlerin birinde bir akşam çağı gəzərkən bağıban çiçəkli bağı eşitdi qulağı uzaqdan bir səs. Gördü qanqal edir qızılgüllə bəhs. Deyir qızılgülə, ey gözəl çiçək, bircə sualıma cavab ver görək. Sən də mənim kimi yerdə bitirsən, mənim tək buranı məskən edibsən. Sən də budağın, yarpağın xardır, mənim də üstümdə tikanlar vardır. Rəngimiz də eyni, onda niyə bəs? Məni iyləmək üçün qoparmaz bir kəs. Amma səni dərib qoxurlar hamı, səndən alır qələm əhli ilhamı. Şairlər şəninə şeirlər qoşar, bülbüllər cəhcəhi eşqinlə yaşar. Hamının var sənə hüsn-ü rəğbəti, nədir ey qızılgül bunun hikməti? Dedi, sözlərində vardır həqiqət, mənə qarşı çoxdur eşq-i məhəbbət. Bunların kökündə bilirsən nə var? Etmə zülm et kəsə, olma zülmkar. Gələni bir burax yaxın özünə, tikanın dəyməsin onun gözünə. İşini elə tut Allaha xatir, o da bəxş eləsin xoş iylətir. Hər gedən yanında ayaq saxlasın, sevə-sevə səni dərib qoxlasın. Etməsən bunları qalarsan alaq, bağıban lənətlə yada salacaq. Biz isə xoş ətir verən çiçəklər, bizləri daima iyləyəcəklər. Bağıban bu yerdə ayağa durdu, kətmənlə qanqalı dibindən